İlk Avropa oyunlarının açılış şousuna hazırlıqlar başa çatıb. Bakı Olimpiya stadionunda baş tutacaq əyləncə dolu mərasimdə Azərbaycanın mədəniyyəti və tarixi ilk növbədə sərgilənəcək. Başqa sözlə əsas elementlər milli mədəni tarixi irsimizi əks etdirəcək. Açılış mərasiminin bədii rəhbəri Dimitris Papayanonun olduğu mərasimdə 2000-dən çox səhnə iştirakçısı sehirli şou nümayiş etdirəcək. Şounun prodüseri Katerina Uğvudu. Bu xanım bir sıra mötəbər idman tədbirlərinin açılış və bağlanış mərasimlərinə prodüserliyi eləyib. Hər bir mərasim ev sahibliyi edən ölkənin mədəni irsini təbii şəkildə özündə əks etdirməlidir və Bakı 2015-də bu baxımdan fərqli olmayacaq. Azərbaycan gənc ölkə ola bilər, lakin onun gözəl mədəniyyəti var və mərasimdə də bu öz əksini tapacaq. Açılış şousunun bəzi detalları da artıq bəllidir. İlk olaraq şoumen Murad Dadaşı hər kəsi salamlayacaq və dərhal sonra Avroviziya yarışmasında təmsilçimiz Elnur səhnəni paylaşacaq. Ardınca açılışa geri sayım başlayır. Nağara ifaçıların sədaları altında səhnəyə toplanan xanımlar donların ətəklərinin rəngini dəyişməklə gözəl mənzərə yaradacaqlar. Səhnənin tam mərkəzində müxtəlif boyalı milli ornamentlərimiz, xaç açılıq sənəti, yerli incisənət nümunələri ilə sinxron şəkildə davam edən hərəkətlər sonda Azərbaycan bayrağını tamamlayacaq. Şou iştirakçıları Azərbaycan tarixini əks etdirən səhnəciklər təqdim edəcəklər. Bütün bunlar tarixin təkrarlanması rəmzi mənasında dairə şəklində stadionda dövr eləyəcək. Sonra sıra ilk Avropa oyunlarına qatılan ölkələrin komandalarının səhnəyə gəlişinə çatacaq. Sonda isə atışmaları olacaq. Daha dəqiq tamaşaçıları hansı sürprizlər gözləyir? Məhz bütün bunlar açılış günü məlum olacaq. Beləliklə, iyunun 12-sində bütün diqqətlər Bakı Olimpiya stadionuna dikiləcək. Bu arada Avropa oyunları iştirakçı ölkələrinin idmançıları artıq atletlər kəndində yerləşiblər. Hansı ölkənin atletlərinin harada məskunlaşmasını eyvanlarından ayırd etmək olar? Atletlər kəndinin eyvanları az qala Avropa ölkələrinin bayraqlarına bürünüb. Türkiyə, Rusiya, Belarus, Almanya, Fransa, İtaliya və digər ölkələrin bayraqlarını görmək mümkündür. Eyvanlarında ən çox bayraq asılan və dövlət bayrağı əks olunan ən böyük lövhə ev sahibinə məxsusdur. Azərbaycan atletləri gördüyünüz bax bu binada məskunlaşıblar. Ermənistan idmançıları da artıq ölkəmizdədirlər. Onların bayrağını media kəndində tapa bilməsək də, idmançıları artıq sınaq yarışlarına, məşqlərə çıxıblar.